Salam, kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistanın Müdafiə Naziri David Tanayan Qarabağ Savaşının Rusiyanın istəyi ilə dayandırılması haqqında açıqlama verərək bildirib ki, müharibənin bu zamanda dayandırılması ölkəsinin faydasına olan bir məsələdir. Stat, Ermənistan Silahlı Qüvvələri Müdafiə Nazirliyinin bütün sistemi, hökumətin uğur qazanmağımız üçün əlindən gələni etməsinə baxmayaraq, Qarabağ müharibəsinə son qoymaq barədə razılığın xəyanət və ya yenilgi kimi dəyərləndirilməsini təhqiramiz hesab edirəm. Biz çox böyük bir qüvvəyə, super silahlı Azərbaycan ordusuna qarşı vuruşduq. Məndən bəs niyə silahlanmadınız deyə soruşa bilərsiniz. Biz də silahlı idik, ancaq kəmiyyət və resurslar baxımından imkanlar qeyri-mütənasib idi. Statın sonu. Erməni Müdafiə Nazirinin sözlərinə görə, Ermənistan tərəfi silah və texnika tədarükünün bütöv bir blokadası şəraitində hərəkət etdikdə geosiyasi vəziyyət yaranıb. İrəvan Dağlıq Qarabağ münaqişəsində dayanmağa vaxtında qərar verdi. Bunu Ermənistanın başnaziri Nikol Paşinyan Rusiya 1 telekanalının efirində deyib. O, bildirib ki, baş verənlərə görə məsuliyyəti özü daşıyır və daşıyacaq. Stat, bu bizim üçün böyük uğursuzluq idi. İtirilən həyatlara görə böyük faciə, fəlakət idi. Başqa həlli yolu mümkün deyildi. Bu bəyanat imzalanmasaydı, vəziyyət daha da pisləşəcəkdi. Vaxtında dayanmaq qərar verdik. Əks halda vəziyyətimiz daha pis olardı. Bundan dərs almalıyıq. Statın sonu. Dövlət başçısı İlham Əliyevin köməkçisi Hikmət Hacıyev Qarabağ döyüşləri ilə bağlı özünün Twitter hesabında açıqlama yazıb. Şəhidlərimizin geosiyasi oyunları darmadağın etdiyini bildirən Hacıyev, torpaqlarımız işğaldan azad olundu, Qarabağın ürəyi olan Şuşa azad edildi, deyə qeyd edib. O, paylaşımında bildirib ki, Fransanın rəsmi şəxsləri əsassız şəkildə Azərbaycana qarşı ittihamlar irəli sürürlər. Amerika Birləşmiş Ştatları Birləşmiş Ərəb Əmirliklərinə ümumilikdə 23 milyard dollar dəyərində Lockheed Martin şirkətinin istehsalı olan 50-yədək F-35 qırıcısı, habelə 18 ədəd MQ-9B pilotsuz uçan aparatı və digər qabaqcıl silah sistemləri satmağı düşünür. Dövlət Departamenti alqı-satqı müqaviləsinə rəsmi razılığın verilməsi barədə Konqresi də məlumatlandırıb. Bu barədə ABŞ-ın dövlət katibi Mike Pompeo'nun açıqlamasında bildirilir. Stat, bugün Dövlət Departamentinə Birləşmiş Ərəb Əmirliyinin təklif etdiyi 23 milyard dollar dəyərində bir neçə qabaqçıl silah sistemi, o cümlədən 10,4 milyard dollar dəyərində 50 ədəd F-35 təyyarəsi, 3 milyard dollar dəyərində isə 18 ədək MQ-9B pilotsuz uçan aparatı satılmasına icazə vermə niyyətimiz barədə Konqresi xəbərdar etməyi tapşırdım. Statın sonu. Amerika Birləşmiş Ştatlarının administrasiyası Dağlıq Qarabağ bölgəsində hərbi əməliyyatların sona çatdırılması üçün imzalanan atəşkəslə bağlı açıqlama verib. Stat, zorakılığın sona çatdığını görməkdən məmnun qalsaq da, hələ mövcud atəşkəsin və ya sonrakı addımların konkret təfərrüatları barədə açıqlama verə bilmərik. Tərəflərin yeni razılaşmaları necə qəbul etdikləri ilə bağlı hər hansısa bir sual onların özünə verilməlidir. Statın sonu. Amerika bu açıqlamayla da Rusiyanın fəal diplomatik səyləri nəticəsində bu məqamda əldə edilən yeni razılaşmalara hələ də münasibət bildirməyib. ABŞ nümayəndəsi öz açıqlamasında daha sonra bu fikirləri səsləndirib. Rusiyanın vasitəçiliyi ilə hərbi əməliyyatların dayandırılması barədə məlumatlıyıq və biz bu yeni müqavilənin yekun formanı özündə nə dərəcədə əks etdirməsi qədər onun həyata keçirilməsinin təfərrüatları və planları haqqında da daha çox məlumat əldə etməkdə maraqlıyıq. Ermənistanda son sutka ərzində yeni növ koronavirus infeksiyasına 1861 yoluxma halı qeyd alınıb. Xəbərə görə Ermənistanda indiyədək koronavirusa yoluxanların ümumi sayı 110.687 nəfərə çatıb. Son 24 saatda 27 nəfər koronavirustan ölüb, 68.336 nəfər xəstəlikdən sağalıb. Gürcüstanda isə son sutka ərzində yeni növ koronavirusa 2911 yoluxma halı qeyd alınıb, 45 nəfər dünyasını dəyişib. Bununla da qonşu ölkədə koronavirusa yoluxanların sayı 66.561 nəfərə, ölənlərin sayı isə 566 nəfərə çatıb. Virusa yoluxanlardan 49.811 nəfərin sağaldığı bildirilir. Azərbaycan ordusu vətən uğrunda gedən döyüşlərdə daha bir şəhid verib. Əhməd Nazimoğlu Məmmədov Qarabağ savaşında düşmən gülləsi ilə şəhid olub. Əhməd Qazağın Fərəhli kəntində
torpağa tapşırılıb. Allah bütün şəhidlərimizə rəhmət etsin. Ailəsinə və yaxınlarına başsağlığı və səbir diləyirik. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.